Prezidentimizdən xahiş edirəm, bir baxsın, bu qədər qanunsuzluq olmaz, bu qədər haqsızlıq olmaz. Bir baxsın, bir yoxlasın, bir kasıbları da görsün, ancaq varlılar üçün işləməsinlər. Biz bir kasıbları da görsünlər, biz nə, bizim haqqımı istəyirəm, qızımın haqqını istəyirəm. Burada əziyyət çəkmişəm, süpürgəçilik eləmişəm, ev almışam, dövlət mənə ev verib. İndi də mən niyə kürəkənin gedib qapısında qalmalıyam? Kim qalır, kimsə qalar kürəkən qapısında. Qızım da burada yaşayır. Özüm 34 ildir burada yaşamışam. Buranın süpürgəçisi olmuşam. O zaman burada heç kim yox idi. Nə departament, nə filan kəs, nə heyvan kəs. Buranı özümüz yuyurduq, yığışdırırdıq, gül kimi baxırdıq, təmizləyirdik 34 ildir. Qızım da heç nə, burada böyüdü, burada evləndi, burada 2 dənə otağım var idi, birini verdim qızıma. 2011-ci ildən otağın bütün kommunal xərclərini qızım özü ödəyir, əri ilə, 2 dənə uşağı var. İndi mən də ərim 4 ildir, yoldaşım 4 ildir rəhmətə gedib. Nə deyir ki, sənin yoldaşın yoxdur, sən qızınla qalmaq zorundasan. Get qızınla qal. 35 mini verir, get deyir 17 min qıza, 17 min üzə deyir ev al. Deyirəm, mən də deyirəm 17 min nə ilə, 17 min ev eləyir. Mən o zaman elə bu xüsusiyyətə qalaram da. Mənim gününüz yerimə bax. Gə xala gülgən, gə boşu dönərim, gəl. Amin yığdım, yığışdırdım, dedim hamilə qabaq köçərəm. Amma gəl ki, köçə bilmədim. Verilmədi mənə ev. Bax, gündə silinir ha. Özü deyək, xlor, paraşok, tökünəm silirəm, bax. Bax. İndi bax ayağımın altına. Özüm, bu belə yaşamaq olar. Hər gün silinir ha, hər gün. 50 ildir mənim yoldaşım, 72-ci ildə. Bakı limanında portda işləyib, xoloflotda işləyib, orada o çərdə diyanmışıq. Gəlib bizə çatanda Sovet dağıldı, bizə ev vermədilər. Biz burada yaşayırıq. Nə torpağım var, nə də ki evim var. Özüm 70 yaşındayım. Buranı sakin olmuşam, bura praviska olmuşam. Uşaqlarım bura praviskadır, burada yaşayırlar. 276 nömrəli məktəbdə oxuyurlar. Gilavarda özüm işləmişəm, balalarım bura bahçıya gedib. Kimsə yoldan gəldi, qaldı qapıda, bura mənim də dedi, ona verdi, mənlə, mənim övladıma vermədi. İcra hakimiyyəti Suraxanan icra şöbəsinə, probasiya və icra şöbəsi var. Ona müraciət etdi ki, gəlib otaqlarda ki, ailələr yaşayır, həmin otaqları boşaltsınlar. Boşaltmaq adı ilə da, otaqları boşaltmaq adı ilə gəliblər, hər yanı dağıdıblar. Məsələn, burada su xətləri var, indi özünüz çəkəndə görəcəksiniz. Həmin su xətləri partlayıb, oradan keçmək olmur. Halbuki biz ailələr burada yaşayır da. Su damcılayır, bina bir adı bərbad vəziyyətə düşüb. Sanitar qovşaqları onsa bərbad vəziyyətə salmışlar bir dəfə. Digər ikinci dəfə qapılarını dağıdıblar, pəncərələrini dağıdıblar. Yəni bu mənası hərəkətlər də, əgər otaqları boşaltmaq lazımdırsa, ailələr özləri boşaltmırlarsa, məcburi qaydada məhkəmə qətnamələr əsasında boşaldırsa, dağıdırsa özünüz bilərsiniz. Amma sanitar qovşaqları dağıtmaq, su xətlərini dağıtmaq, fəhlələrə bu tapşırığı vermək yersiz və lüzumsuzdur. Şübhə də yoxdur, söküb, hamısı icra söküb tökür onları, cəmaatı tökdü, o iki dənə bax, eşidirsən səsi, bağırlar satır evin içində. Nə həyətə çıxarda bilmirəm, məsələn, həyətdə skameyka var idi, skameykaları belə sökdülər, apardılar, oturmağa yer yoxdur. Deyir ki, pulu alın, yarı bölün. Bir otağın pulunu verək, yarı bölün. Hər ikisinə qətnamə. Hə, onda yarı bölün, onda yoldaşı qaraciyər sirrozudur, dəyişilməlidir də, nəsə, hə, donor lazımdır ona. O mənə pulunu verər. Dünən də getmişəm ki, bacım durdub məhkəmədə. İnzibati iqtisadi məhkəmədə. Bizə də 5 aydır veriblər ki, gedin pulu alın. Gedirəm deyir, bacım gəlsin, qol çəksin. Deyir, o bacın udanda bu qətnamə dayandırılıb. Bacımın adınadır, o otaqdadır. Sadəcə mən kirədə qaldığıma görə bacım verib mənə, gəlmişəm kirədə sürünməmək üçün burada yaşamışam. Bacım da dünənə kimi burada yaşayıb.
qızımın haqqını versin, çıxım. Verməsə çıxmıram. Bu bina uçsa da, o uşaqlar bu binanın altında qalsa da, neyse çıxmıram.